Salam əziz izleyicilerim, kanalıma hoş gelmişsiniz. Bu günleri ben size bizim mətbəxin küksünü təqdim edeceğim. Bəzi Azərbaycan xanımlarımız kükünü çiğ formada doğrayıb üzerine yumurta vurmalı pişirirler. Ama ben bugün size başka bir formada kükünü təqdim edeceğim. Bunun için bize lazım olan ərzaqlar. Göyərtilərdən keşni, şüyüd, şomu, biz şomu deyirik, yəni ispana və çoğundur yarpağı. Ümumiyyətlə, kükü dedikdə, kükü göyərti yığını başa düşülür. Kim ürəyini, hansı göyərtini istəyirsə, kükünü içərisində vura bilər. Bizim göyərtilərdən hazırladığımız hər bir xörək onsuz da dadlı olur. İndi başqa nə gedirsə onu təqdim edirəm. 2 soğan, şit yağ və 2 yumurta. Ailənizin tərkibinə baxır. Göyərtiniz çox olarsa, onun yumurta miqdarı, soğan miqdarı da çox olacaq. İndi gəlin işə başlayaq. Gördüyümüz kimi, bax, belə xırda-xırda doğrayırıq göyərtilərimizi və ardıcıl davam edirik. Soğanımızı başlayırıq doğramağa. Yağı tavaya əlavə eləmişik, əriyir və soğanımızı qovurmaqdan ötürü tavaya əlavə edirik. Və qoyacaq qəşəncə qorulsun. Qızılı rəng çalmamışa yaxın, elə ki görürük ki az qalır ki qızılı rəngi çalsın, onda göyərsini əlavə edəcək. Göründüyü kimi soğanlarımız qızılı rəngdədir. İndi isə doğradığımız göyərtiləri yarı qızarmış, qızıl rəngdə olan soğanların üzərinə əlavə edib, bir yerdə qorumağa qoyacaq. Göründüyü kimi göyərtiləri biz tavaya əlavə elədik soğanın üzərinə. İndi isə qapağını bağlayırıq. Özü başlayacaq orada həm su salmağa, azacıq su salan kimi sonra qapağı biz götürəcəyik. Və odun üzərini qoyuruq. Arada qazanımıza nəzarət edirik. Açırıq ağzını. Görürük ki, əvvəlcə qoyduğumuz göyərtilər hündür bir təpə şəklində idi. İndi isə yağdı qorula-qorula kiçik bir formaya düşüb. İndi ağzı açıq formada onu qızartmağa qoyuruq və üzərinə duz və istiot əlavə edəcəyik. İndi isə göyərtilərimizi duz və istiotu qatma vaxtı gəlib çatıb. İndi isə zövqə görə duz və istiotu əlavə edəcəyik. Duzu çox əlavə eləmək olmaz ki, şor çıxar. Və yenidən qapağı açıq formada qızarmağa qoyuruq. İndi isə yumurtaları sındırırıq və kükünün üzərinə əlavə edəcəyik. İndi isə yumurtanı kükün üzərinə əlavə edirik. Və qapağını bağlayacaq, yumurtanın pişməsini gözləyəcək. Kükü artıq hazırdır. Kükünü bu şəkildə serviz edib süfrəyə verdim. Kanalıma abunə olmağı unutmayın. Bəyəndinizsə like verin. Yeni videolarda görüşənə qədər.